Postlar. Deməli, e, indi mənə məlumat çatdılar, tərtibə işə düşürə. Təzələnmiş istintaq çərçivəsində bu hallarında cinayət işlərini bəraət verici əsaslarla xıtam verilmiş 18 nəfərin adları və rütbələri açıqlanıb. Bu məlumat Operasiya Məhkəməsə artıq qərar verdi. Yəni bu çox gözəl, çox ayıldı. Polkovnik, Leytenant İdayatov Seymur Seym Hidayətovdan bağlı bizim evdə bilirsiniz də ifadələri var. Hətta Zəratbəy Şahatədən bir yazıq xədarətində bir-bir nə edirsən ki, məni qorxudurlar, nə edirlər, qodlar adam üzünə. Palkonlu Leytenant Mustafaev, yo, yo, bunlar Rami Mustafaev azadçılıq da da, bu o deyil. Mayor Həmyəvirşan, Mayor Ağayev Cavid, kapitan, yo, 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 bu bunlar deyə. Çox təəssüf. A, başa düşdüm mən. O onlar də bular o hakkında şey 26 nəfərin hakkında hökm çıxmışdı ha. Heç də işte onlar azadda da mıs axı əksəriyyəti. Hamısı Mısaclar, azadlıqdadır. Gəlin biz söz verdiyimiz kimi əvəz yanalını hatırlayaq. Aİ 95 markalı benzin qaldırıldı. Aİ 98 markalı super benzin də qaldırıldı. Ne deməkdir bu? Bu o deməkdir ki, benzin yanacaq materiallarının hamısı qalxacaq. Axı bizim neftimiz 120-130 dollara qalxıb. Normalda bizim büdcəmizə 2 dəfə artıq pul gəlir baxı. Normalda dünyada iqtisadi şərtlər dəyişib, qaz ehtiyatlarımızda işə yarayıb baxı. Bizim özümüzə qaz verilməsə də biz qaz zilləti içində yaşasaq da qazdan da məişət qazından, yanar qazdan, təbii qazdan da bu ölkəyə eyni neftdən gələn qəd gəlir qədər pul gəlir axı. Bu pulun da hesabatı bizə verilmir, verilməsin. İnformasiyalar yan-yana qoyanda nə deyirik? 95 markalı benzinin qiyməti artırıldı. Başqa bir informasiya gəldi. Əvvəl zənnallığınısa vətənlər həbsə aparan çıxışda da mirdə budur. İzləyin. Akabində 98 markalı benzində artırıldı. Ardınca bir informasiya gəldi. Quzu əti də çoxaldı, artdı, eləmi qiyməti? Digər materiallar gəldi, xəbərlər gəldi. Dərhal daşın, qumun, şevənin, eee, aksep filan-filan bunun hamısının qiyməti qalxdı, deyilmi? Bu nə deməkdir, bilirsinizmi? İndi nə qədər istə olsa da bu adamın canına bir şütmə gətirir. <coughs> Bunun ardından 92 gələcək. Onun ardından digər benzinlər gələcək. Onların ardından dizel gələcək. Onun ardından işıq, su, qaz gələcək. Hər ildə olduğu kimi. Deməli, qış de, gerçəkdən isti olacaq. Gerçək gerçəkdən hava bülkü olacaq. Qış amansız şəkildə bizim qapılarımızı yaxalayanda hər şeyin yeni bir bahalaşma trendində olacaq. Bu da başka bir informasyon. Tabii aynı zamanda bir informasyon ötmüyorum. Tofik Yagoplu bugün yeniden beyan edeyim. Ayın 20'sinde bizim kitap marafonu günü. Ayın 20'sinde e, Nazirler Kabineti'nin karşısında e, sehretlerin açılmasına daha doğrusu açılması için miting geçirilecek. Dostlar, eşlisiniz. Evvel Zeynallı ona göre Şümlərinizə qəzəbinə gəlir ki, sən nəyə görə Tofiq Yaqubovun elan etdiyi bu tədbiri geniş üslüklərə çatdırırsan? Anadız, əgər zənalıysa gözəl başa düşürsə, həyatı üçün təhlükə var. Onu həbsdə edə bilərlər. Onu elmar sönöv şumanızdan atıb özdə də bilərlər. Əbəs bəbullar hamımızın gözəl başa düşür. Amma səninsən sənin balarının gələcəyi üçün dövlətçilik naminə bütün təhlükələrə baxmayaraq addım atır. İndi bir tamaşasımız zəng eliyim, mən belə baxım və bu səhifə çoxları eləyəcəyi üçün məcburam burdan deyim. Qardaş zəng eliyibdi ki, mən əsəbləşirəm deyə Aydanxan evlərimizin müsahibəmizə <laughs> fikir deyib deməkdirəm. O elə bir kimi halada candayam, ordayam. Xahiş edirəm dostlar, o ifi qutarı var artıq. Burada bir Azəfədin yaxını mövzumu tam başqadır soxahidən zəng edib efremanı olmur. Ayın üstündəki mitiq rəv olunmuşdu. Ayın 20 20-sindəki e, meeting nə olursa heç bilmir, amma Tofiq Yaqub oğlu israrlıdır. Bu da bir informasiya gətirirmi özündə? Yəni insanlar etiraz eləyir e, sərhedlərin bağlı qalmasına. Hələ mən orada ayrı bir şey demirəm. A, Cahangir Əskərov, Cahangir Əskərovun idarə etdiyi Azal, bu gün onun bağlına heç nə deməyəcəm və bu azalın 10 e, minlərlə tələbələrimizə və vətəndaşlarımıza sahib çıxmaması, heç bir fərq qoymadan qiymətləri kəllə çalıqa qaldırması. Siz bu informasiyaların hamısını yan-yana düzəndə ortada vahamətli bir tablo canlandırırsınız, əziz həmsağdarlar. Ortada qorxuntçu bir tablo canlanır. Deməli, gələn il və ya uxtaki önümüzdəki payız gələn ilə doğru Ölkədə vəziyyət kifayət qədər bahalaşma səbəbindən də ağır olacaq, digər sarlardan da ağır olacaq. Zaten bir repressiyanın da qoxusu dəyil bulunurlarımıza belə məhkəmələri seç görməmişik. Bizim ölkəmizdə məhkəmə ədaləti yoxdur. Bizim ölkəmizdə ədalətli, obyektiv və tam araşdırma yoxdur, istinaf yoxdur. Ədalət sənə gələn dərtlərə yesin. Fuad Ərşkerova ayaq qəz Ədəli tam və hər tərəfli obyektiv araşdırma olmayan yerlərdə ə, ölkə ə, tamamilə zor və zoraki yolla idarə olunur. Ədalət məhkəməsi olmadığı zaman ortaya indədalət məhkəməsi deyirik. Məlum olur ki, bizim Ədliyyə Nazirimiz toyuq-cücə biznesindən məşğuldur da. Bizim bütün mən bunu təkrar-təkrar Kimin haqqında danışdığını eşidirsiz? Əvəzənin alın həpsində maraqlı olan o qədər namus odan var Azərbaycan da bəzfəri şəxslər arasındadır. Təbiri var. Əvəz ancaq xalq qoruya bilər, əsləm vətəndaşlar. Bu vəziyyətdən Əvəz kimi namuslu bizim ziyalılarımız, Əli Məmmədov kimi zabitlərimiz yalnız xalq qoruya bilər, başqa heçsiz. Ölkəmiz tamamilə işğal altındadır. Tamamilə bir özlək su verir müsülcə. A bu bu cəmiyyətdə kimdir bu cəsarət sahibləri ki, Elnur Məmmədov həbs elətdirir. Adam eyiblər, noksanlara deyil, ordudakı noksanlara deyir. O da məcburiylə qanunsu olaraq. Kimdir bu adamda? Kim arxadanıqlar ki? A bir Qafarov, İləmatov, Ələliyev söz doğrulara dediklərinə görə həbs eləyirlər. Kimdir bu? Kim arxalandılar? Ya görə bir arxaları var. İləməli evləri var, vəstalanlı tamam. Neyse ki Mehriban adlı kadın var Azerbaycan'da. Hmm. Mehriban Aliyev adlı söz sahibi var. Bu iş düzelisi değil onu bilin siz. İlhamer yerine arvadı bütün bu şeyler hamı seyreden bulardı. Kim bile düşünürse ki Eylül Eynur Mehmet onun hepsinden. Onun haberi olmuyor. O, özünü ben üzüştü. eşek hesap edilir adam. O eşeğin tekidi. Bu ülkede Eylül Mehmet kim bir adamın? Polkovnik'in. Və yaxud da İlham Astroloq kimi bir adamın, Tərtərdə bu cinayəti təkaddəb açan bir adamın həbsi yalnız İlham Əliyevlə bağlıdır. Tərtərdə baş verən cinayət İlham Əliyevlə bağlıdır. Göstəriş verib, məruzə ediblər, yanlış əmr verib, yanlış əmr verib, sonradan başa düşəndə ki, əmr yanlış olub, ölüm çoxdur, haqq qaxıla bilirsə bu saxlayıb. Özü verirmiş saxlayıb. Bunun bir başqa adı yoxdur, desəm etərlər. Bir şey hamının bilməli idi. Ölkəmizdəki real vəziyyəti siz bilməlisiniz dostlar. Özür göstəriş veribdir. Şəxsən özdə təyin edib və prezidentin yanında və prezidentin şəxsi nəzarətində olan açın məlumatlara baxın. Azərbaycan prezidentinin şəxsi nəzarətində olan bir iş kimi təqdim edilib və həm də prezident yanında qaldırılıb. Və həm də prezident yanında qaldırılıb. Budur. Bu yaramaz PKK dölü. Bunu hakkı müdafi edemeyi için demir. Bunu şantaj için Ama hayat budur. Bunu İlham Aliyev özü Onu məruz edibler. O da diyor, gelin öldürün. Gelin paz ne istedim. Bunlar şey, mert Onu o məruz ki, ordunun daxilinde sözü bakmayan adamlar var. Meydan zabitler var. Neler var, neler var. Onlar tabi değiller. Onlar müharibaya devam ettirmek değiller. Hətta belə məlumat var ki, ona çatdırıblar ki, orada deyirlər ki, bu filan soyuşla, bu altı filankəsi biz əvvəldə həll etməsək, Qarabağ azad edə bilməyəciks. Bu imkan vermir. Belə şeylər olur bu vaxtı. Bu gün də Elön Məmmədov həbs edilibdir. Məqsəd, yenə yəni deyirəm, səni susub qorxutmaqdır xob mexanizmi ilə ki, bax görə, hər kəni nə tuturlar. Bir oldu, ilaması o getdi, əl alıb getdi, ilaması o getdi, Əbilqəfər o getdi, bu getdi və biz yetti şey səbəb keçəcəyik. Şey Bu nə vaxtadır adam olacaq? Dostlar, mən bir şey deyim sizə. Yo gəlin Əvəz bəyin keçirin bəzi səhsə baxaq. Yeməkdə həm də məqsəd var ki, insanlar bilsin, tarixə də düşsün ki, zamanında Əliyə Nazirli Toyuqçu Ceylin məşhur olub, Zakir Qaralov ə, tikinti işlərindən, asfalt işlərindən məşhur olub, cinayət işlərindən insanların ə, zorla saxlanılıb uğurlanıb bunların zorla rüşvət tələb olunmasında bir vasitə iştirak eləyib. İnsanlardan milyonlarla pul yığılıb, bunun 30 faizi Rüstəm Usubov vasitəsindən çatdırılıb Zəkin Qaraalova, təbii ki, oradan Rüstəm Usubov da özünün çaqcıxu olub, özünün gərdi olub. Bizim Milli Bankın rəhbəri avtomobil biznesindən məşğul olub. Bizim Milli Tərkibçilik Naziri Eldar Mahmudov kolleksiya yığıb Çünki diplatlar kolleksiyaçılarının evlərini araşdırıblar, axtarıblar, ıı, talan eliyiblər. Sonra Eldar Mahmudovun evini axtaranda cinayət işi üçün götürüldüyü məlum olan antik əşyalar Eldar Mahmudovun evindən çıxıb. Dünya tarixi belə bir şey yazmır. Və adam hələ azadlıqda də əlqolunu sallaya-sallaya gəzir. <coughs> Və heç belə bir şey olmuyub ki, gangsterliklə məşhur olan generallar 5 ildən sonra azadlığa çıxsın. Və heç belə bir şey olmayıb ki, dünya tarixi bunu yazmayıb. Heç Fuşelin dövründə də belə bir şey olmayıb ki, Milli Təhlükəsizlik Nazirliyinin istintaq idarəsinin rəisi Məvlan Şəhrəyiv özünün art paltarlı bir iş adamını aldırsın. Fuşey azən vətənlər, səfirəmənsə e, Fransa da 5-ci respubikada gizli polis rəisi olub. Gəlbəttə o vaxtı imperatorun postnu dələşib. Sonra satıb özündən Napoleon qarı paqmentlə Fuşe. Tarixdə çox e, məşhur bir simadıdır. Onun haqqında mən vaxtilə Stefan Slegin bir əsəri var idi, Georges Fuşe. Sevansivə, seanslı portretlər janrının üzrə ustadır. Gözəl bir əsərlər yaradıbdı. Onu vaxtda da oxuyur. Georges Fuşe. Qızının yas yerinə soyub soğon etdikləri zərar çəkmişlərdən 10000 manat yığsın ki, mənim qızım ölüf gəlin 10 10000 manat yazdığın, Allah uzaq eləsin. Erməni belə şey eləmir. Və heç bir dünya tarixi bunu yazmayıb və yazmayacaq ki, bizim Milli Təhvilkəsinin Nazirliyinin İstintaq İdarəsinin rəisi bu boyda bax belə yəkə-yəkə, lapla-lapla, lopal-opa ulduzlar gəzdirən generallar mənim qızımın ölüb onun kəbrinin üstünü götürməyə pul verəndis. Ay vay. Olmayıb dünya tarixində belə bir şey. Biz belə idarə olunuruq. Biz belə idarə olunduğumuz üçün məhkəmələrdə gedən bu qəym indi ən zirvə nöqtəsinə çatdı. Dostlar, çox xahiş edirəm bu sualına həmişə cavab verəsin. Əvəz Zənalı biz belə idarə olunuruq deyəndə Kim nəzarət edir? Yəni bizi kim idarə edir belə? Biz belə idarə olunuruq. Bizi kim idarə edir? Çox xəjəmam yastın burada. Bu sual verirəm. Əvəz Enal dedi ki, biz belə idarə olunuruq. Biz kim idarə edir? Ölkə kim idarə edir? Yazın xahiş edirəm hamımız. Qormayın, kilis qeydətinizdir, yazın. Yazın, səməl olaraq kim nə bir onu yazsın. Kim bizi idarə eləyir? 2011-ci ildə mən də yerə məhkum olunmuşdum. Amma Ramilla Allah Allah vədiyə va bir təbəssümünlə insanları aldatabilirdi. İndi o təbəssümə də ehtiyac görmürlər. Mən də həbs olundum. Amma mən 2 ay son söz oxudum. 2 ay 200 səhifə. Amma indi 10 dəqiqə ümmetlə indi söz haqqı yoxdur. Ümmetlə indi son söz haqqı belə yoxdur. Allahın Allah verdiği Brejna boxşuyurdu. Oh, belə oturmuşdu, yarlı yaraşlı, gözəl illərin təcrübəli hakimi ustalıqla məhkəmə aparırdı hökmü. Hətta əməli mənim mən yaxın qohumlarım belə mənə etiraz edirlər ki, bu, bu nəcib, bu mələk kimi qadınlar nə istəyirsənsə. Sonra o mələk kimi qadın o mənə etiraz edən qohumlarımın anam bacım da başda olmaq hamsını göz yaşına qərq elədi. Amma indi hakimlər ona da ehtiyac görmürlər. Bu Ramella Allahverdiyeva kimi, Tamiyə Larasullayeva kimi, Novruz Kərimov kimi təcrübəli hakimlərin etdiyindən daha on qat ağırını indi Hüseyn H. Səfərov kimi adamlar, Daşdəmirov kimi adamlar eləyir. Təsəvvür edirsiniz? Bir hakim ki, götürə çəkici vlar qızləsi ilə, mismar çalan kimi stolun üstünə çala, çırpa Ay Allah, mən burda eləsəm tərbiyəsizlik çıxmaz ki, amma eləm. Tərbiyəsizlik çıxar, gerçəkdir. Eləmə, eləmə. Dostlar, eşitdinizmi? Əvaziyin alın niyə həbs olunub, xəşərlərim bilin. Bizim keçən e, deməli söhbətlərdən, verişdən yarımçıq qalan bir mövzumuz vardı orqanla veriləndən bağlı. Yaza gəlirmi? Orda bizim o söhbətimiz yarımçıq qaldı onu biz təzədən bu gün başdan təqdim edəcəyik sizə mütləq ozubacı məsələdir